Xəbər verdiyimiz kimi Azərbaycanda keçirilən növbədən kənar prezident seçkilərində səs vermə prosesi başa çatıb. Artıq Xankəndi şəhərində 122 saylı seçki dairəsinin 14 saylı seçki məntəqəsinin səsləri sayılıb. Prezidentliyə namizəd İlham Əliyev Xankəndidə seçicilərin 100% səsini toplayıb. İlham Əliyev öz sevgisini, öz hörmətini xalqımızın tərəfindən qazanıb və onun nəticəsidir ki, bu günləri 100% bizim 14 saylı